Durduğumuz yol Ermeniler tarafından çekilmiş basar geçer Kəlbəcər yoludur. Onlar Ermənistanı Qarabağla birləşdirmək üçün ikinci yol çəkdilər. Laçın dəhlizindən əlavə və beləliklə Kəlbəcəri və digər əraziləri məskunlaşdırmaq üçün və özləri üçün gediş-gəlişi daha rahat etmək üçün bu yolu çəkdilər. Bu yol birbaşa Basar Keçər rayonuna gedir. Basar Keçər rayonuna Ermənistanda Vardenis rayonu deyilir. Ancaq bu rayonun, o bölgənin əsl adı Basar Keçərdir. Göyçə mahalıdır. Qədim Azərbaycan torpağıdır. Və 1930-cu ildə Basar Keçər rayonu Ermənistan ərazisində yaradılmışdır. Orada yaşayanların da mütləq əksəriyyəti Azərbaycanlılar olmuşdur. O cümlədən Zot kəndinin sakinləri də Azərbaycanlılar idi. Deportasiya məruz qalmışlar. Və yalnız 1969-cu ilin iyun ayında Ermənistan Basar Keçər rayonunu onun adını dəyişdirərək ona Vardenis adı qoymuşdur. Və xahiş edirəm ki, Azərbaycanda bu bölgə ilə reportajlar hazırlayan və ümumiyyətcə bizim ümumi leksikonumuzda Vardenis yox, Basar Keçər adı bərpa edilməlidir. Və bütün digər indiki Ermənistan ərazisində yerləşən qədim Azərbaycan yaşayış məntəqələri də öz əsl adları ilə də çağırılmalıdır. Məsəl üçün, Naxçıvan Ermənistan sərhədində mövcud olan gərginliklə bağlı mən də mətbuatda izləyirəm. Bizim mətbuatda yazılır ki, Ermənistan Yerask kəndində, onun ətrafında hansısa hadisələr baş verir. O kəndin adı Arazdəyəndir. Və Azərbaycanlılar əbədi yaşayıblar orada, deportasiya qədər. Ona görə bütün qədimi, yəni tarixi adlar bərpa edilməlidir. Və bu adlar bizdə müxtəlif kitablarda da öz əksini tapıbdır. Ona görə xahiş edirəm ki, həm jurnalistlər, həm ümumiyyətcə insanlarımız bu yerlərin əsl adlarını çəksinlər və Vardenis yox, Basar Keçər rayonu və Basar Keçər şəhəri. Bu yoldan da indi biz istifadə edirik. Ermənilər üçüncü yolda çəkmək istəyirdilər. Cəbrayla gedən yol, bu haqda artıq müharibə zamanı mən dəfələrlə öz fikirlərimi bildirmişdim. Və beləliklə Ermənistanı Şərqi Zəngəzurla və Qarabağla üç yolla birləşdirmək istəyir. Və bunun yeganə məqsədi məskunlaşma, qanunsuz məskunlaşma siyasəti aparmaqdır. Bu da hərbi cinayət sayılır. Və əfsuslar olsun ki, bu məsələlə məşğul olan beynəlxalq qurumlar ilk növbədə ATƏT-in Minsk qrupu buna laqeyd yanaşmışdır. Ermənistana heç bir irad tutmamışdır. Onları bu işlərdən çəkindirməyəcək etməmişdir. Sadəcə olaraq müşahidəçi kimi bunu müşahidə edirdi və hətta onlar bu yolda da olublar, onu da görüblər və Cəbrayıl rayonunda nəzərdə tutulmuş yolun inşaatına da etiraz bildirməmişdir. Biz etirazımızı bildirmişdik o vaxt, bu yol çəkiləndə. Biz səsimizi qaldırmışdıq. Biz demişdik ki, buna yol vermək olmaz. Azərbaycan ərazisində qanunsuz işlər aparıla bilməz. Ancaq bizi eşidən yox idi. Amma bugün, bax, mən gəlmişəm, həmən yolun üstündə durmuşam və biz bu yolda bundan sonra əbədi qalacağıq, bu bölgədə əbədi yaşayacağıq. Bax, bu da gözəl Kəlbəcər dağları, hər tərəf dağ, çay, meşə, cənnət məkan. Cənnətə də çevriləcək.
ve Zəngilan, Laçın, Füzuli havalimanlarının inşa edilməsi və istismara verilməsi bu bölgənin canlanmasına gətirib çıxaracaq. Həm yüklər, həm sərnişin. Eyni zamanda bu hava limanlarının hərbi təyinatı da təbii ki göz önündədir. Biz daima hazır olmalıyıq, daima öz hərbi gücümüzü artırmalıyıq, hərbi infrastrukturu yaratmalıyıq və yaradırıq. Bu cümlədən hava limanları bizim hərbi məqsədlərimizə də xidmət göstərəcək. Onların sərkərdələri də qorxaqdılar, fəraridirlər. Kaçeryan, Sarkisyan, Xocalı cəlladları, Ohanyan müharibə zamanı Qarabağa soxulmuşdular. Oradaydılar. Amma görəndə ki, müzəffər Azərbaycan ordusu öz torpaqlarını qəhrəmancasına azad edir, qaçdılar, gizləndilər. Soruşmaq lazımdır onlardan. Nəyə görə çıxdılar oradan? Onlar Xankəndidə idilər. Üçü də. Niyə qaçmısınız? Niyə gizlənmisiniz? Mən demişəm, bir də deyirəm, o dəmir dümürləri çıxardın. Onları atın zibil yeşiyinə. Siz fərarisiniz, qorxaqsınız. Biz sizi məhv eləmişik. Keçmiş Müdafiə Naziri, hansı ki Xocalı qətliamında, soyqırımında ən fəal rollardan birini oynayan Şuşadan güclə canını qurtardı. Son anda canını qurtardı. Dovşan kimi qaçmışdılar. Biz onları məhv eləmişik. Onların dırnaqarası qəhrəmanlarını, arçaq olmayan arçaq qəhrəmanlarını məhv eləmişik. Və onlar bu damğa ilə əbədi yaşayacaqlar. Fərarilər, satqınlar, cəlladlar, qorxaqlar. Onlar ancaq əli yalın əhali ilə müharibə apara bilərlər. Necə ki, vaxtı ilə Xocalını işğal edəndə burada demək olar ki, onlara müqavimət göstərən qüvvə yox idi. Mülki vətəndaşlar idi. Bax, bu evlərdə yaşamış mülki vətəndaşlar idi. Və aprel ayında hələ burada qarlar əriməmişdi. Onların böyük hissəsi burada həlak oldu. Onlar buradan Gəncə istiqamətinə, Umurov dağın üstündən, Ömər aşırımdan keçərək pusqular qurdular. Onları, uşaqları, qadınları, qocaları qətlə yetirdilər. Və onlar məcbur olub ayaq yalın bu qarlı, şaxtalı havada o Ömər aşırımdan keçərək 10 kilometrlə yolu qət edərək buradan çıxmalıydılar. Bir çoxları da yolda qaldı, dondu. Öldü. Verməni vəhşiliydi. Biz vəhşiləri məğlub etdik. Biz bölgəni vəhşilərdən, faşistlərdən xilas etdik. Və bunu heç kim heç vaxt unutmamalıdır. Erməni mifologiyasının biri də o idi ki, güya ermənilər qədim tarixə, mədəniyyətə malikdir və burada vəhşi müsəlmanlar arasında qalıblar və sanki bax bu Qafqazda mədəniyyətin ocağıdır, beşiyidir, yaxud da ki son məntəqəsidir. Onların mədəniyyəti bax budur. Bax bu binalardır. Qazılmış qəbirlərdir. Dağılmış məscidlərdir. Bunu hansısa başqa planetdən gələn yad planetli yox, erməni eləyib. Öyüdə birinci Qarabağ müxaribəsi dövründə yox, müxaribədən sonra məqsəd yönlü şəkildə barbar kimi, vəhşi kimi, vandal kimi bir-bir evlərin kərpiçlərini, daşlarını söküb aparıb özləri üçün daxmalar tikib. Və buradan artıq onlar gedəsi olanda, kapitulyasiya aktını imzalayandan sonra da bizdən vaxt istədilər. Rusiya rəhbərliyi bizə müraciət etmişdir ki, onlara əlavə 10 gün vaxt verin, onlar buradan öz şələküllərini yığışdıra bilmirlər. Onlara vaxt verin ki, çıxsınlar. Biz yenə də humanistlik göstərdik. Yenə də vaxt verdik. Noyabrın 25-inə qədər. Amma onlar bu müddət ərzində nə etdilər? Onlara məhsus olmayan, qanunsuz məskunlaşdıqları evləri yandırdılar, dağıtdılar. İndi yol boyunca o evlər görsənir. Ağacları kəsdilər.
ağaçları yandırdılar. Bu Erməni vəhşiliyi budur. Zaman dəyişir, Erməni faşizmi dəyişmir. Və dəyişməyəcək. Və heç kim bunu unutmamalıdır. Və onların bəzi hallarda indi göndərilən yaltaqlıqla dolu sözlərinə inanmaq olmaz. Buna inanmaq istəyən bax bu mənzərəni göz önünə gətirsin. Dağılmış Ağdamı, Füzulini, Şuşanı, Kəlbəcəri, Laçını, Zəngilanı, Qubadlını göz önünə gətirsin. Cəbrayılı göz önünə gətirsin. Erməni vəhşiliyinin əməlləri göz qabağındadır. Amma onların hamiləri bunu görmək istəmirlər. Amma görməlidirlər və görəcəklər. Onların gözünə soxacaq. Biz indi kitablar da dərc eləyirik. İndi göstəriş vermişəm ki, təqdimatlar da olacaq. Xarici ölkələrdə deməli sərgilər olacaq. Biz göstərəcəyik. Bunu görmək istəməyən məcbur olub görəcək. Və görəcək ki, erməni faşizmi, erməni vəhşiliyinə. Və biz may ayında qarlar əriyəndən sonra bu sərhədlərə çıxmışıq. Öz mövqelərimizi tutmuşuq. Zəngəzurda yerləşmişik və orada möhkəmlənirik. Və bu bizim torpağımızdır. Və Ermənistan tərəfindən səslənən fikirlər tamamilə əsassızdır. Biz öz torpağımızdayıq. Qaragöl də bizimdir, başqa yerlər də bizimdir. Biz gəlmişik, 30 il bu ərazi ermənilərin əlində idi. Əgər o sərhəd onların dediyi yerdən keçirdisə, duraydılar da o sərhəd. Burayırlar, deyərlər ki, sərhəd budur. Nə oldu bəs? Biz gələndən sonra, durandan sonra dedilər ki, yox, biz düz yerdə durmamışıq. Biz düz yerdə durmuşuq. Harada lazımdır, orada durmuşuq. Və harada lazım bilsək, orada da duracaq. Əgər istəsək. Onu heç kim unutmasın. Ona görə indi Müdafiə Nazirliyinin xətti ilə və sərhəd qoşunlarının xətti ilə bütün sərhəd boyunca Murov dağdan ta Araz çayına qədər bütün sərhəd infrastrukturu, hərbi hissələr yaradılır. Biz bu sərhədlərdə möhkəmlənirik. 700 kilometr uzunluğunda daxili əhmiyyət daşıyan yolların çəkilişi prosesi gedir. Mən elə əsas şəhərlər arası yolları kənara qoyuram o layihələr haqqında. Kifayət qədər məlumat verildi. 700 kilometr bizim sərhədlərə gedən yolların çəkilişi prosesi gedir və artıq qış gələnə qədər bu işin hardasa 80% görüləcək. Yəni torpaq çınqıl örtüklə deməli döşənmiş yollar və bu bizə imkan verəcək ki, həm hərəkət üçün, həm hərbi nöqteyi nəzərdən bu bölgələrdə daha da biz möhkəmlənək. Və əlbəttə ki, Azərbaycan-Ermənistan sərhədində biz söz sahibiyik, bu təbidir və bundan sonra da söz sahibi olacaq. Ona görə bu məsələ ilə bağlı bəzən hansısa xarici idarələrdə də qeyri-adekvat fikirlər səsləndirilir, buna ehtiyac yoxdur. Biz harada lazım bilmişiksə orada da durmuşuq və geçsinlər, necə deyərlər, su içsinlər əgər kimisə bu. Narahat edir kimsə, əgər əsəbləşir. Şərqi Zəngəzur iqtisadi rayonunda Şərqi Zəngəzura aid olan, məhsul olan rayonlar birləşdi. Qərbi Zəngəzur isə hal-hazırda Ermənistanın nəzarəti altındadır. Ancaq Zəngəzur dəhlizinin çəkilişi nəticəsində, əlbəttə ki, biz bu dəhlizdən istifadə edib, öz vətəndaşlarımızı dədə-baba torpaqlarımıza qaytaracaq. Belə planlar var və bu da təbiidir. Çünki bizim vətəndaşlar indiki Ermənistan ərazisindən təkcə Zəngəzur mahalından yox, Göyçə mahalından da bura həm sərhəddir. Zorla qovulmuşlar və onların tam haqqı var ki, gedib öz dədə-baba torpaqlarında yaşasınlar. Bunu biz sonraki mərhələyə saxlayırıq. İndiki mərhələdə bizim əsas vəzifəmiz müharibənin nəticələrini möhkəmləndirməkdir.
azad edilmiş torpaqlarda möhkəmlənməkdir. Azərbaycan-Ermənistan sərhədində bundan sonra da öz mövqelərimizi gücləndirməkdir.